Salyanda bıçaqlama hadisəsi baş verib. Xəbər veririk ki, hadisə ötən gün, axşam saatlarında Salyan şəhəri Zeynalabdin Tağıyev küçəsindəki parkda qeydə alınıb. Belə ki, kütləvi dava zamanı rayonun Bəydilli kənd sakini 1994-cü il təvəllüdlü Tərlan Əhmədağaoğlu Qasımov və onun dostu, Aşağı Kürkənd kəndi sakini 1995-ci il təvəllüdlü Təhmasib İbadoğlu Şirəliyev tanımadığı şəxslər tərəfindən bıçaqlanıb. Salyan Mərkəzi Rayon Xəstəxanasına çatdırılan yaralılar cərrahiyyə şöbəsində əməliyyat olunaraq xəstəxanaya yerləşdirilib. Tərlan Qasımovun dediyinə görə, marketlərdən bazarlıq etmək məqsədi ilə şəhərə gəlib. Parkın yaxınlığından keçərkən, dostu Təhmasib Şirəliyevin tanımadığı 5-6 nəfər tərəfindən döyüldüyünü görüb. Onları ayırmaq istəyərkən bu hadisə baş verib. Faktla bağlı araşdırma aparılır.